İki həftəyə yaxındır ki, əskərlərimiz ön cəbhədə öz savaşlarını aparırlar. Azərbaycanımızı qoruyurlar, torpaqlarımızı qoruyurlar. Biz isə onlara necə dəstək ola bilərik, onu fikirləşib əlimizdən gələni eləyirik. Dünyanın cürbəcür nöqtələrində aksiya keçirdirik. İnformasiya müharibəsi aparırıq. Və demək olar ki, tarixdə birinci dəfədir ki, bu informasiya müharibəsində biz üstünük, biz qabaqdayıq. Düşmən bunu bilir. Düşmən görür ki, bizim silahımız bizim həqiqətimizdir. Bizim silahımız bizim tərbiyəmizdir, dinimizdir. Və o onunla baş edə bilmir. Və həmişəki kimi təxribat seçir və bizi qaza gətirmək istəyir. Biz təxribata qəti getməməliyik. Olmaz. Dünyanın hər bir ölkəsində yüzlərlə, minlərlə, milyonlarla azərbaycanlılar yaşayır. Ailələri ilə bir yerdə. Onların həyatını təhlükəyə atmaq olmaz. Biz, həqiqət bizim tərəfimizdə olduğuna görə, indiyənə kimi bu informasiya müharibəsini layiqincə sürmüşük. Və sürməyə də hazırıq. Davam eləməyə hazırıq. Amma bunun üçün bizə sizin köməyiniz lazımdır. Anlayışınız lazımdır. Dəstəyiniz lazımdır. Təxribata getməyin. Biz təxribatçı deyilik. Bizim mövqeyimiz və məqsədimiz bəllidir. Biz sadəcə onu fikirləşib, onunla qabağa gedməliyik. Hər addımımızı ölçməliyik. Emosiyalara qapılmamaq lazımdır. Təhlükəlidir. Başqaların həyatı təhlükədə ola bilər. Məncə biz birliyimizi saxlayaq. Məncə biz tərbiyəmizi, mədəniyyətimizi saxlayaq və dünyaya göstərək ki, bizim silahımız aqressiya deyil. Bizim silahımız bizim tariximiz, həqiqətimiz və mədəniyyətimiz, adət-ənənələrimiz. Onlara sadiq olaq, Azərbaycan bayrağına sadiq olaq.